Blok sxemlə ifadə olunmuş alqoritmin icrasından sonra çıxışa verilən nəticəni müəyyən edin. Bax, 2 dənə dəyişənimiz var. A, B. Başlanğıc qiymətlər 1, 5-dir və dövrə daxil olur. Deyir, A, B-dən kiçik olduğu müddətcə dövr işləsin. A, B-dən kiçikdirmi? Kiçikdir. Ona görə B-nin üzərinə 3 gəlir, eləyir 8. A-nı da 2-yə vurur, alınır 2. Sonra yenə eyni qayda ilə A, B-dən kiçikdir deyə B-nin üzərinə 3 gəlir, 11. A-nı 2-yə vurur, 4. Növbəti addımda yenə eyni proses təkrarlanır. 14, 8 alınır. Daha sonra 17, 16. Daha sonra 20, 32. Burada dövr dayanır. Artıq çünki A, B-dən böyükdür. Sonra yox qoluna gəlir, bir dəfə də şərt yoxlanılır. Deyir, A, B-yə bərabərdirmi? A, B-yə bərabər deyil. Ona görə yox qoluna gedirik və A-nı B-yə vururuq. A-nı B-yə vurub A-ya mənimsədirik. İndi A-nı B-yə vuranda da aldığımız ədəd bizdə neçə olacaq? 640 ədəd olacaq və çapa da elə həmin o 640 ədədi çap ediləcək. Deməli, bizim yekun nəticəmiz 640 ədədi olur.